Suriyanın Cerablus şəhərindəki Amerna düşərgəsində saxlanılan 16 Azərbaycan vətəndaşının repatriasiyası həyata keçirilib. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Onlardan 3-ü qadın və 13-ü uşaqdır. Uşaqlardan bir nəfəri hər iki valideynini itirib. Azərbaycan hökuməti tərəfindən görülmüş mərhələli və koordinasiyalı tədbirlər nəticəsində qeyd olunan şəxslərin ölkəmizə gətirilməsi baş tutub. Bu prosesin reallaşmasına Türkiyə tərəfindən dəstək verilib. Belə ki, əvvəl vətənə gətirilməsi nəzərdə tutulan vətəndaşların yeri, şəxsiyyəti və Azərbaycan vətəndaşlığına mənsubiyyəti müəyyən edilərək razılıq əsasında onların Türkiyə ərazisinə keçidi təmin olunub.